Ya Allah, hər kəsi salamlayıram dostlar. Məhəmmədlidə yeni satışa çıxmış 3 otaqlı kupçalı evdən sizləri tanış etməyə gəlmişəm. Əsas yola, marşrut xəttinə məsafəsi hardasa 100 metr maksimum ha, yəni maksimum 100 metr olar, 70-80-100 metr. Qiymət də ki gözəl rəqəm gəlir inşallah. 3 otaq, 1 mətbəx, koridor, hamam ayaqoldan ibarətdir. Evin qiymətini elə istəyirəm ilk öncədən qeyd edim. Qiymət 75 min manatdan çıxır satışa. Real alıcıya qiymətdə endirim də olacaq. Koridor sistemlidir. Koridordan daxil oluruq. Sağda evin mətbəxidir, xanımlara doğma olan ərazi. Solda da evin qonaq otağıdır. Geniş və səliqəli. Yataq otağı bu gördüyünüzdə növbəti yataq otağı, yəni ikinci yataq otağı. Sanitar qovşağı, hamam, ayaq yolu. Əlaqə nömrəm səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.